Salam, hər vaxtınız xeyir, gözəl Hüseyin TV izləyicilər. Mən Maksud Mahmudov, həmişə kimsin qarşınızdayım. Deməli, əzləyicilər, bir həftə olar mən qısa metrajlı videoları çəkib vermirəm. Səhhətimlə bağlı biraz problem var idi. İnşallah bugün ayın 16-sından başladım mütəmadi yenə Hüseyin TV-də qısa faktlarla, sübutlarla, dəlillərlə bu diktatura rejiminin, hakimiyyətinin maskalarını cırmaqla videoları paylaşmaq. Hə, əzləyicilər, mənim əlimə elə bir bu günləri TikTokdan, deməli Azərbaycan televiziyalarından çəkilmiş bir fraqment düşdü. Mən buradan üzümü tuturam. Azərbaycanın ağadlı oğlanı İlham Əliyevə. İlham Əliyev, uca açıq aydın yaxşılarından uzaq. Bu yaşı 20-19-20-21 yaş olmamış cavan qızlar çıxırlar efirlərə, deyirlər, mən üz istəyirəm burada bu verilişi izləyən analardan, bacılardan, axbirçəklərdən. Çıxıb efirə deyirlər ki, mən verirəm, havayı verirəm, burada nə var ki? Əvvəl ilk öncə, əzləyicilər, sizlərə qurban olun. Bir dənə onu mənim tüklərim, düzdür başım uca tökülüb, tüklərim biz olduq, biz Azərbaycandayıq. Bizim müsəlman mentaliteti qalıb, yoxsa bu rejim bizi faşələşdirdi uca. Artıq aydın ki, bu efillər var, Murad Dudoşovlar, mən nə bilim, bu AzTV-lər, bu Xəzər TV-lər, bu ATV TV-ləri, bu OTV, bu MUTV, bu verişi nujeli efirə qoyurlar. Haradadır bəs bu televiziya şurası var, yəni olar olmaz. Ha, ölmüşsüzsüz, ay bir qeyrətlər, bir baxın görün efirdə nə danışırlar. Mən qoyacam, ilk öncə siz izləyin, öz zəhvizi komentlərdə yazarsınız. Nə demək olar, əzləyicilər? Buyurun. Bu şərəfsiz, bu cavan qız, ay sənin yiyəvin, ay sənin evindəkilərvin, ay lotunun qarnından əmələ gələn, oğraşın belindən düşən. Nə vaxtdan oldu ki, halal belinə lent bağlayıb gəlin köçənlərə deyirsən ki, bunlar faşəlidir. Faşə sənin nəslindəki bütün qadın xeylağıdır. Ay şərəfsiz, sənin bir böyüyün yoxdur, sənin 20 yaşın yox deyə, ay şortu, ay divara dibinə nə deyən. Bu nə deməkdir, deyirsən ki, qoyuluqçu hamı versin də, toylar nəyə lazımdır, deyir. Belə çıxır ki, deyir ki, bəy cehiz gətirir, yox, üzr istəyir, bəy ev alır, toya pul verir, eləyir. Deməli, qızı aldı da, belə çıxır ki, o qız pula satıldı. İlham Əliyev, gördün, sənin bugünkü gün hakimiyyətdə oturub, hakimiyyəti riqrofq elədiyin cavan nümayəndələrdir, yaxşılarından uzaq. Əgər bugünkü gün 20 yaşında qız deyir, burdan var verək də havayı verik. Kim bizə pis baxa bilər? Nujeli bu mətbuat şurası deyilən bir oğraş, bir qeyrət orada oturub. Bugünkü gün əgər bir dənə sosqa, 19-18 yaşındakı, 20 yaşındakı soska çıxır efirdən, deyir ki, bəy aldı da deməli də, o qız da bir valikdir, üzr istəyirəm, aldı da onu da. Əgər bugünkü gün bu soska bilmir ki, bizim mentalitet var, bizim kəbin var, bizim məcidlərdə gedib xeyr dua alırlar, kəbin kəstirlər, zaksa gedirlər, belə lent bağlayırlar. Əgər bugünkü gün
Bu soska bunu canlı yayında deyirsə, axı evdə körpə qızlar var, bunu eşidirlər. Bax İlham Əliyev, tərbiyə budur. Sən də bizim Respublikanın məktəbinin direktorusan. Niyə icazə verirsək bas TV-lərdə bunlar geçsin, hə İlham Əliyev? Belə götürək də, biz bütün Azərbaycan 10 milyonlu xalq sizin şagirdlərimizdir, siz də bir müəllimsiniz. Əgər sizin bir şagirdiniz fahişədirsə, onun qabağı niyə alınmır? Niyə o kanal rəhbərləri bunu qoydular efirə geçsin? Mən bir daha da qoyacam, bəlkə eşitməyənlər qoy diqqətlə qulaq assınlar. Bir daha qoyacam ki, bu cavan soska 20 yaşı yoxdur. Soska görünəriyir. Şortu cavan qıza, bax-bax şortuya, kanal da gedib, səhv eləmirəmsə, hansı kanalda gedib oxuya bilmədim. Bu cavan 18 yaşında, 19 yaşında, 20 yaşında bu Cirenko'nun bir evində bir böyüyü, bir qeyrətçisi, bir namuslusu, bir şərəfçisi yoxdur mu? Bax, əsas məsələ də budur İlham Əliyev. Əsas məsələ budur ki, bu günləri gənclik çöküb. Bugünkü telekanallar o qədər hakimiyyətdə Əli, o Mirələmdi nədir, o var deputat. Cavan qızın dalına əlini çəkəndən sonra cinayət işi eləməliyiz. Cinayət işi qaldıraydı sonra. Nə olsa 70-dən yuxarı yaşı var. Cinayət işi qaldıraydıq. Qay içəri getməlisən bu mentaliteti. Və yaxud onu meydanda necə İranda şallaqlayırlar. O uğraşı şallaqlayardılar. Helələrini şallaqlamayandan sonra əlbəttə ki Kamaləddin Heydarov kimləri Özbəkistandan 14 yaşında qızı gətirib, bir il burada saxlayıb, gündə kayfat edərdər, kömüklə işləyən vaxtdır. Bunun haqqında mən adını çəkəcəm. Əlbəttə ki, bugünkü gün beqeyrət gözü ilə görən Oğraş, Yapın Yasamal partiyasının böyüyü Tağı Əhmədovlar. Mən ondan adını çəkəcəm, məndə olan məlumatlara görə faktiki məlumatlar dövlət təhlükəsi, köhnə KKB-nin işçilərinin gizli videoları ki, Tağı Əhmədov, 1-2 dənə metropolitində qadına əlini bulamayıb, xoşuna gələni pastelində keçirdi, katibəsi 3 saatlərlə otağında olmayıb, çıxanda dudaqları göm-göy çıxırdı. Həmin bu uğraşlar, əlbəttə ki, bugünkü gün Axsaqqalı Mirələm brilliantın məhəbbəti Allah şükür, mən nə bilim, belə götürək, Tağı Əhməd olar, hansılarla götürək? Əgər axsaqqalı belə olandan sonra 18 yaşında çıxıb özündən bir anası yaşında qadına deyər ki, sən ərvə niyə hava verirsən? Bu nədir? Bu telekanallar hara gedir İlham Əliyev? Bu Murad Dadaşov kimi papalı rozaları gəlib orada otuşdurursan, əlbəttə ki, telekanalizasiyalar bərbad günə düşəcək. Yenə Maqsud Mahmudov səhv deyir. Yenə Maqsud Mahmudov yalan deyir. Ala bir baxa buna da. Ay, sənin də evində bir balaca qızın var da. O da baxır deyir. Ala əgər bugünkü gün bir soska çıxıb efirdə deyir ki, vermək lazımdır. Havaya vermək lazımdır. Vapşe vermək lazımdır. Bu nədir belə? Açıq aydın. Nədir bu? Bu nədir? Sənin də evdə Əminə qızın var da İlham Əliyev. Bu izləyicilərin də evdə balaca körpələri var. Atalar, analar işdə olur, televizor açıb baxırlar ki, belə soskalar ağzına gələni danışdırırlar. Bu, həmin o televizor şurası var, bu. Havayına oturmuşsan orada, o televizor, bilmirəm, Amaşov idi, nədir familiyası? Cındır Amaşov, deputat da özündə.
Familiyası nədir? Bir tər amaç yalan deyərəm. Sən hara baxırsan? Həmin telekanalın o verilişi yox. Həmin telekanalın üstündən xətt çəkilməlidir. Bağlanmalıdır ki, belə senzura. Senzura deyilən şey qalmayıb. Sovetin vaxtında hərdən biz Zeynabı burada ağzımıza gələni deyirik, amma düzdə deyirik, deputatlığa görə heç nələmiyim. İlk dəfə mənim yadıma ya ki Zeynab Xanlarov səhnədə, bax belə eləyib yəni. Belə oxuyurduları. Bax belə hamısı düz deyanırlar, Mıxməmməd kimi oxuyurlar. Ağızları nə idi belə şeyləsinlər? Amma indikilər oturublar, tursiqlərini göstərirlər. Üzr istəyirəm bu, buradakı izləyicilərdən, analardan, bacılardan. İndikilər mən nə bilim, Nitokaya doğanda gəlib çox üzr istəyirəm bu qeyrətçi, bir daha deyirəm xanımlarımızdan. Artistlər hamiləyəm, qarını göstərir. Doğanda əlini gətirirlər. Bax, arvadın doğur. Amma siz neyiniyirsiniz? Siz növcəli bizim mentaliteti vapşə yerə vurursunuz. Buradan üzümü tuturam bu kanal rəhbərlərinə. Bəlkə sizin evinizdə arvadlarınız, siz evdə ola gedir, verir, gəlir. Amma hələ biz müsəlmanıq. Qanımızda müsəlman qanı axır və bizim mentalitetimiz var, bizim abrımız, həyamız, bizim qeyrətimiz var. Bizim namusumuz var, bizim həcərimiz, nigarımız və bugünkü gün Polad Həşimovun yoldaşı kimi onu doğan analarımız var və bu şəhidlərin 2-ci Qarabağ savaşında 3000-ə yaxın şəhid, 3000-dən çox şəhid olan, onları dünyaya gətirən analar var və şəhidi gələndə cavan gəlinlər çiyinlərdə cənazəni götürüb aparanlar var. Bugünkü gün əllərinə görə küçələrə, prokuraturaya, bugünkü gün Nardaran hadisələrində, Gəncə hadisələrində, Tərtər hadisələrində cavan gəlinlər başları kəlağayla gedib haqlarını əllərinin qeyri-qanuni tutulmağına görə haqqı tələb edən qeyrətçi, namuslu gəlinlər var, bacılar var, analar var. Bax, İlham Əliyev, buna nə deyirsən? Deyəcəksən, yəni Maksul Mahmudov təxribat aparır. Təxribat da öyle, mən dediyim hamısı həqiqətdir. Mən o verişə baxandan sonra, o Soskanın o danışığına baxandan sonra, mən oradakı aparıcı xanımın, aparıcı matmətdə olmuşdu, o birisi qadın elə döşürdü, bu da onu bağlayırdı. Lent nə deyə? Lent o, yəni, hamımızın bazıları evdən çıxanda, əmsi qızları, dayısı qızları çıxanda beynə lent bağlayırıq, xeyirda verir. Deyir, hə, bakirəlik bir dənə lentlə satılır da. Neyiniyirsiniz? Hara baxırsınız? Bu nədir belə? Bəlkə sizin evinizdəki, bu hakimiyyətin evindəki qızları bir ikisindən uzaq. Bəlkə onlar bakirə nədir, yengə nədir, zat bilmirlər. Əmi qızı əmi oğluya verir, əmi oğlu əmi qızıya şəpliyir. Bir oğalı bazı qardaşla bir ikisindən uzaq. Hakimiyyətin bir çoxu belədir. Əgər sizin ailələr belədirsə, sizin ailələr belə soskalar yetişdirirsə, Azərbaycan xalqının qeyrəti namusu var. Azərbaycan xalqının qurban olum qeyrətli bacılarımıza, analarımıza, qızlarımıza var. Sizlərdə yoxdursa, bizim xalq çox qeyrətçi xalqdır. Və bir daha deyirəm, Azərbaycanın ağatlı oğlanı. Buraxmışsan, ay direktor, məktəbin başını. Şagirdlər, oğlanlar, qızlar, o şey, kakos, şüşə, müşə, tapata vururlar, gedirlər. Mən ona görə deyirdim, siz də böyük bir 10 milyonluq məktəbin direktorusunuz. Əgər siz şagirdlərinizlə bacarmırsınızsa, şagirdləriniz çıxır ağızda gələni qatıqlayırsa, onda ay direktor, yeriniz davat elə, marif müdürünə deyinən bir dənə yaxşısını gətirib.